Salam dostlar, hər birinizi PowerPoint'in 15-ci dərsində və deyə bilərik ki, son dərsində xoş gördük. Bugün biz dərsimizdə belə bir, yəni, bir prezentasiya hazırlayacağıq və həmin prezentasiyada bu vaxta qədər keçdiyimiz dərsləri ümumilikdə təkrar edib PowerPoint'i üçün açdırmağa çalışacaq dostlar. İlk növbədə biz PowerPoint'i açdığımızda qarşımıza bu formada belə bir pəncərə açılır. Həm bu pəncərə nə işə yarayır demişdik. Bu pəncərədə biz öz prezentasiyamızın tipini seçə bilərik. Yəni, nə formada olmasını istədiyimiz formanı seçə bilərik. Yəni, hansı bizə xoşumuza gəlirsə. Əgər bunlar bizi qane etmirsə, buradan dostlar özünüzün istədiyi formaları seçə bilərsiniz. İndastriyaya aid, məsələn, prezentasiyalar seçmək üçün İndastriyaya tıqlaya bilərsiniz. Baxaq, indi burada İndastriyaya aid prezentasiyalar hazırlanacaq və onlar açılacaq. Aid deyəndə, yəni onların formaları biraz daha maraqlı olur, biraz daha başqa olur. Ancaq biraz gözləməli olacaq deyəsən. Açılsın bundan sonra baxaq dostlar. Yəqin ki, bizə uyğunu var. Mən orada bir dənəsindən xoşuma gəlmişdi. Ondan keçəcək yəqin ki, dərsimizə. Ancaq bunu sizə göstərmək üçün dedim mən. Ancaq açılmış. Komputer internetində bəzən problem olur, ona görə də yəqin ki. Nəsə, yəni burdan hər hansı birinə gedərək oradan seçə bilərsiniz dostlar. Mən Main Event bunu seçmək istəyirəm. Bunu seçdiyimizdə dostlar gördüyünüz kimi burada bunun müxtəlif rəng seçimləri olanlar da var. Mənim burada bu sarı rəngdə olan xoşuma gəldi, sarıdır deyəsən. Create dediyimizdə dostlar, həmin prezentasiyanı, həmin slaydı burada bizə yaradır, burada bizə göstərir. Click to add title deyəndə, yəni burada mətnin başına vermək üçün bir yerə gəlir. Biz mətnimizin başlığını yazaq. Həm prezentasiya hazırlayaq, həm kiçik bir reklam kimi olacaq deyəsən. Çünki başqa yazmağa bir şey tapmadım. Study and travel. Burada nə yazaq? Bu nə üçün? Buna baxaq. Click to add subtitle. Subtitle nə yazaq? Yazaq. Altında qırmızı xətt olmasını bu formada dayandıra bilərik dostlar. Və gördüyünüz kimi başlığı düzəltdik. İndi biz keçməliyik ikinci slayda. İkinci slayda açmaq üçün nə edirdik? New slide hissəsindən New slide deyərək ikinci hissəni açırıq. Click to add title. Yenə seçəcəyimiz başlığa uyğun bir title əlavə edirik. Bu nə olsun dostlar? Komputer proqramları olsun. Komputer proqramları olsun və biz bura komputer proqramlarından baxın dostlar, buradakı yerlərdən baxın, cədvəl əlavə edə bilərik, buradan chart, yəni qrafik əlavə edə bilərik, buradan shape əlavə edə bilərik, buradan şəkil əlavə edə bilərik, burada internetdən şəkil əlavə edə bilərik və video əlavə edə bilərik dostlar. Şəkil əlavə etməyə vuraq, məsələn, hər hansı bir şəkil əlavə edək, görək burada nə şəkilləri var. Bunlar komputerin ekranı screen edilmiş formalarıdır, yəni bu şəkillərdir. Məsələn, bu şəkil əlavə etdik biz. Bağlılaşdıraq. Bu yerləşdirək, məsələn. Biləyəm də forması da dəyişir onun üçün. Belə ortadan qoyduq, məsələn, yəni bu təbii ki, dəxilsiz bir şeydir. Qoymayacaq bunu. Komputer proqramları dedik. Bura komputer proqramlarını yazaq, necə yazaq? Word yazdıq, Enter tuşumuzu avtomatik keçir. Word, Excel, PowerPoint. Burada dostlar biz
Access proqramına öyrənməyə başlayacaq. Access-dən sonra Fusion slide açdıq. Yəni bu qədər besəliyə yəqin ki kompüter proqramları bunları dedik məsəl üçün. Yəni mən sizə göstərmək üçün deyirəm bunları. Növbə slide açdıq. Yenidən əlavə edək. Məsələn indi başlayaq bu barədə danışmağa. Yəni dəmiş bunlar yazacaq getməyəcəm belə. Sadəcə başlıq əlavə etmək üçün danışıram. Sonra biz burada artıq necə deyək. Baxın dostlar. Tutaq ki biz slide-da istəyirik həm şəkil artıraq, həm də şəkil barədə danışaq. Bunu iki yolda eləmək olar. Buradan şəkil əlavə edib, view bölməsinə gəlib. View bölməsində deyildi. Qaçdım. Insert-də olmalı idi. Insert-də, bəli. Textbox bölməsindən bura bir qutu çəkib. Qutunun içində yazı yazılır, yəni yanına. Yəni yazı yazmaq istəyirsinizsə də. Ancaq başqa bir yolda var. Bu slaydı məsələn mən sileyim. Sildim. Yeni bir slayd dedik. Ha, yox. Yeni slide demirik. New slide hissəsindən dostlar, baxın, iki hissəlisini seçməyimiz daha, yəni, məqsədə uyğun olur. İki hissəlini seçirik. Buradan bunu seçirik. Başlıq yazırıq. Word yazdıq. Bu hissədən Word-ə hər hansı bir şəkil əlavə edirik. Baxın, bu oldu şəkilimiz. Və burada başlayırıq. Həmin şəkil barədə danışırıq. Yəni, və s. Yəni, baş şəkil barədə başladıq, nələriyyət danışdıq. Belə etməyimiz daha məqsəd uyğun, yəni daha yaxşıdır. Və bunlar arasında dostlar belə keçişləri yaratmaq mümkün. İndi baxaq, stadiya entry alalım, bu yaxşıdır. Burayı gəldik bu hissəyə. Buranı seçdik. Yəni, mən istəyirəm ki, burada gəlişdə hansı başqa bir layin olsun. Sonra bunların da hər birini o formada istəyirəm. Burada preview olsun, bağlanma. Mən göstərməyini istəmədən preview-mu bağladım. Belə eləyəm sonra. Kestik növbətiyə. Böyük istəyir. Yəni, başqalarını sizə bilərsiniz. Təbii ki, burası da bu mənim. Mən üçün maraqlı cələyəm. Bunu istəyirəm. Ona belə bunu seçirəm. Təbii ki, dostlar, sırayla qoymaq lazımdır. Siz hansını sırayla qoysanız, məsəl üçün, yəni, istəsəz birinci bu gəlsin, birinci bunu edəsəz, birinci bu gələcək. Yəni, sırayla da qoya bilərsiniz. Şəkili ancaq istəyirik. Şəkil əvvəl gəlməli idi. Yəni, şəkil qalsın burada. İndi təbii ki, slaytlar arasında dəyişiklik edən zamanda slaytlarda da başqa-başqa dəyişmələr olur. Bunlar transition-la düzəltə bilərik, bilirik dostlar. Necə gəlsin? İçiniz də belə. Belə. Belə gəlmək daha yaxşıdır. Buradan dostlar, slide show-ya vurduğumuzda baxın, kompüter proqramı. Word, Excel, PowerPoint, Access, Fusion, Photoshop, CorelDRAW. Sonra Word. Şəkər gəlir, Word barədə başlayırıq. Bula, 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 bula.
Hamza Cəlil Virtus və slaydımız bu toptar. Buradan başlayıram, buradan açıram. Baxın bu formada. Bu formada bir slayd açılır. Növbət slaydı bu formada keçir. Komputer proqramı başlayır belə. Keçir ikinci slayda. Bu formada devam edir dostlar. Sadə şeylər elədik biz burada təbii ki. Home menüsünün, insert menüsünün, design menüsünün hər birinə baxmışıq dostlar. Yəni hər biri barədə bütün dərsləri eləmişik. Bugünkü dərsimizdən bu qədər. Yəni 3 slaydlıq bir prezentasiya hazırladıq. Yəni prezentasiya demək olar ki, təbii ki. Yəni sadəcə bəzi şeyləri göstərmək üçün istədim bunu göstərim sizlə və bugün dərsimizlə keçinləşdirəcək dostlar PowerPoint-lə. Gələn dərsimiz ABA haqqında olacaq, Access haqqında olacaq, Access barədə dərsimizə başlayacaq və ümid edirəm ki, orada dərslərimiz bunun kimi uğurlu olar. Belə, bugünkü dərsimizdən bu qədər, PowerPoint dərslərimizdən bu qədər. Əgər dərslərimizdən məmnunsanız, videonu bəyənməyi və mümkünsə paylaşmağı unutmayın. Sizlə bağlı, yəni sizdə bu prezentasiyalarla bağlı harada bir qaranlıq qalan, harada müəyyən olmayan yerlər varsa onları yazmağınızı, soruşmağınızı sizdən xahiş edirəm. Yəni soruşun nə barədə videolar çəkmək lazımdırsa, bunlar barədə məlumat verin. Yəni nəyi görmək istəyirsiniz kanalda, nə barədə videolar görmək istəyirsiniz kanalda, bunlar barədə məlumat verin mənə. Kanalımızın bu travel hissəsi ilə bağlı dərslərimizdə, videolarımıza daha doğrusu çox qısa müddət ərzində başlayacaq. Necə qısa müddət? Kompüterin bilirsiniz, gəlməyib hələ. Ancaq bu gün zəif olmuşlar, artıq hazırdır kompüter. Və yəqin ki, həftənin ikinci günündən, yəni 3 gün sonra kompüterim özündə olacaq, hazır olacaq. Və videolar çəkmişəm, hal-hazırda o qədər videolar var, hamısı yığılıb. Sadəcə montaj olunmağı gözləyirlər. Yəni, videoları montaj etdikdən sonra kanalda travel videolarını da görməyə başlayacaq. Qısa bir ipucu verim sizə. İlk travel videomuz haqqında ola bilər Bakı və yaxud da Şəki haqqında ola bilər. Belə, başqa deyib qaçırmaq istəmirəm sürprizini. Dərslərimizdən xəbərdar olmaq istəyirsinizsə dostlar, kanalıma abunə olmalı və dostlarınıza da necə deyək, dostlarına da tövsiyə etməyinizi xahiş edirəm. Bu hissədən kanala abunə ola bilərsiniz, bu hissədə var və sizin üçün yeni bir videoda ayrılmışam, buradadır. Həmin videoda da buradan tanış ola bilərsiniz dostlar. Gələn dərslərimizdə görüşərik, sağ olun.